Sankt-Peterburqda Azərbaycan Xalq Cümhuriyyətinin 150 il münasibəti ilə ölkəmizin buradakı baş konsulluğu tərəfindən qəbul təşkil olunub. Ətraflı Rusiya təmsilçimiz Zakir Musayev xəbər verir. Sankt-Peterburqun vitse-qubernatoru Sergey Movchan, Rusiya Xarici İşlər Nazirliyinin Sankt-Peterburq nümayəndəsi Vladimir Zapivalov, Leningrad Vilayəti Xarici Əlaqələr Komitəsinin sədri Andrey Minin, Qanunvericilik Məclisinin deputatları, Rusiyanın Şimal Paytaxtı İctimaiyyətinin və Azərbaycan Diaspor nümayəndələrinin iştirak etdikləri tədbirdə ölkəmizin Sankt-Peterburqdakı baş konsulu Sultan Qasımov Azərbaycan Xalq Cumhuriyyətinin yaranması və tarixi mahiyyəti barədə məlumat verdi. Tədbirdə Sankt-Peterburqun qubernatoru Georgi Poltavçinkanın Azərbaycan prezidenti və xalqına təbrik məktubu oxundu. Rəsmi hissədən sonra maraqlı bədii proqram təqdim edildi. Gecədə Azərbaycan milli geyimlərinin nümayişi də keçirildi. Qeyd edək ki, Azərbaycan Xalq Cümhuriyyətinin 150 il münasibəti ilə keçirilən təntənəli gecə Sankt-Peterburq televiziyası ilə geniş işıqlandırıldı. Zakir Musayev, Aytən Abdullova, Tural Orucov xəbərlər.